Mədin Aksu şəhərinin qalıqlarıdır. İllərlə insan ayağının dəymədiyi bu şəhər, insan nəfəsinə həsrət qalan bu lal divarlar yenidən tarixin aydınlığına qovuşur. Çətin sınaqlara sinə gələn, tarixin qanlı olaylarına şahidlik edən bu yerlər bir vaxt Şirvan xanlığının baş şəhəri, paytaxtı olub. Ancaq tarixin müxtəlif dönəmlərində dəfələrlə dağıdılan bu şəhər sonuncu dəfə öz hakimi tərəfindən viran qoyulub. Bəli, doğma şəhərinin düşmən əlinə keçməməsi üçün Mustafa xan vaxtı ilə abad elədiyi yerləri xaraba qoymağa məcbur olub. Beləcə, 1806-cı ildən sonra əldən ələ keçən, çəkişmələrə meydan olan, dağıdılan Aksu o gündən xaraba şəhərə çevrilir. Azərbaycan sirləri xaraba şəhərin müəmmasını açmaq üçün yola düşdü. O qanlı illərdə Rus imperiyasının qoşunları Azərbaycanda irəlilədikcə, yerli xanlar da işğal altında olmayan ərazilərə çəkilirdilər. Növbəti hücumların birində Hit dağına çəkilən Mustafa xan da nəhayət müdafiənin mənasız olduğunu anlayaraq Cənubi Azərbaycana keçdi. O başa düşürdü ki, daha nə Şirvan xanlığına, nə də yeni Aksunu qorumaq mümkün deyil. Var dövlətini özü ilə apara bilməyən Mustafa xan xəzinəni gizlədərək dərvişanə həyat keçirməyə başlayır. Rus ordusunun yüksək çinli məmurları və yerli düşmənlər xanın xəzinəsini özü ilə apara bilmədiyindən xəbər tutduqlarından bu var dövlətə sahib çıxmaq üçün gizli mübarizəyə başlayırlar. Hazırda ərazisində arxeoloji tədqiqatlar aparılan Aksu şəhəri, Orta Əsr Aksu şəhəri və yaxud Yeni Şamaxı bu özü təbii ki, birdən yaranmış şəhər deyildir. Biz güman edirik ki, orada Nadir Şahdan daha əvvəl həyat olub. Nadir Şah mövzusuna qayıdaraq mən əlavə eləmək istəyirəm ki, 1734-cü ildə Nadirin Şirvana hücumu olur, Şamaxı onun hökmdarı şəhəri tərk eləyir. Orada buna baxmayaraq yerli əhali Nadirin qoşunlarına qarşı çox ciddi müqavimət göstərir. Şiddətli döyüşlər olur. Və Nadir Şah bundan qəzəblənərək, yəni şəhər əhalinin ciddi müqavimət göstərməsindən qəzəblənərək Şamaxını dağıdır və onu tamamilə köçürmək barəsində qərar verir. Beləliklə şəhər 37 kilometr aralıdakı indiki Aksu ərazisinə köçürülür. Azərbaycanın son orta əsr şəhərləri içərisində əhalisinin sayına və tutduğu ərazinin böyüklüyünə görə fərqlənən Aksu şəhəri 1735-ci ildən 1806-cı ilə də Şirvanın əsas şəhəri olub. 1734-cü ildə Nadir Şah Şamaxını ələ keçirərək yandırandan sonra əhalinin buradan köçürülməsinə əmr verir. Beləliklə, Şamaxının 37 kilometrliyində yeni şəhərin əsası qoyulur. Bu şəhər Aksu, yeni Şamaxı şəhəri. Nadir Şahın Şamaxıdan köçürdüyü əhali də burada məskunlaşır və Aksu Şirvan hakimlərinin mərkəzi iqamətgahına çevrilir. Aksuda evlər gildən tikilirdi. Tarixçilər yazır ki, burada ipək parçaların, qızıl və gümüşlə işlənmiş müxtəlif çeşidli malların satıldığı şəhər bazarı da varmış. Avropa və Rus tacirləri Aksuya gəlir, burada qalay, mis, həst ticarət edirmişlər. Azərbaycanda arxeoloji tədqiqatların ən çox aparıldığı sahələrdən biri Orta Əsr şəhərləridir. İndiyənə qədər Mingəçevir, Gəncə, Beyləqan, Bakı, Qəbələ, Şabran, Bərdə, hazırda Şəmkir ərazisində çox geniş miqyaslı arxeoloji tədqiqatlar aparılır. Və Orta Əsr şəhərinin bir sıra problemləri nisbətən yaxşı öyrənilir. Yəni, Azərbaycan arxeologiyasının bir sıra digər problemlərinə müqayisədə Orta Əsr şəhər problemi əminliklə demək olar ki, nisbətən yaxşı öyrənilir. Amma bununla belə, şəhər problemi özünün də problemləri qalmaqdadır. Məsələn, son orta əsr şəhərlərinin, yəni 14-cü əsrdən sonraki dövrə aid şəhər həyatı arxeoloji cəhətdən qismən zəif öyrənilir. Elə abidələr var ki, onlarda ümumiyyətlə indiyənə kimi tədqiqatlar aparılmır. Nadiri qəbul eləməyən qüvvələr bir-birinin ardınca Şirvanda üsyan qaldırırlar. Sonuncu dəfə üsyan yatırırlarkən Aksu şəhəri top atəşləri ilə xaraba qalır. Əhalinin böyük qismini əsir alan Nadir Şahın qoşunu şəhəri talan edir. Bu hadisədən sonra şəhərdə çox az insan qalır. Tarixi mənbələrə görə əhali həmin günü Allah dad, yəni Allah kömək ol deyə xatırlayır. Beləcə çiçəklənən Aksu
araba şəhərə çevirir. Bilirsiniz, bir sıra şəhər yerləri var ki, Azərbaycan ərazisində. Onların tarixin hansı şəhərin qalıqları olduğu indiyənə kimi hələ müəyyənləşdirilməyib. Və yaxud tarixi mənbələrdə adı çəkilən bir sıra şəhərlərimiz var ki, onların harada olduğu hələ də bizə bəlli deyil. Yəni, bütün bunları onu göstərir ki, arxeologlar hələ çox işləməlidirlər, çox axtarmalıdırlar, çox tapmalıdırlar. Sistemli və fasiləsiz iş getməlidir ki, bu sualların hər birinə dürüst cavab tapılsın. Qismən mən qeyd elədim, az öyrənilən sahələrdən biri sonra təhsil problemidir, o cümlədən sonra təhsillərə aid şəhər problemidir. Baxmayaraq ki, bu dövrə aid Azərbaycanda kifayət qədər arxeoloji obyekt vardır. Məsələn, elə götürək Ağsu şəhəri. Orta əsr Ağsu şəhəri bunu tarixi mənbələrdə, yazılı qaynaqlarda yeni Şamaxı kimi də təqdim edirlər. Və daha çox Nadir Şahın adı ilə bağlayırlar. Amma məlumat üçün bildirim ki, hələn 16-cı əsrə aid yazılı qaynaqlarda Ağsunun adı çəkilir. Düzdür, şəhər olaraq qeyd olunmur, ticarət və sənətkarlıq məntəqəsi olaraq Ağsunun adı mənbələrdə xatırlanılır. Yazılı qaynaqlarda Ağsu və ya Yeni Şamaxı kimi xatırlanan bu şəhər, xalq arasında Ağsu qalası və Xarabaş şəhər kimi tanınır. Şəhərin xarabalıqları indiki Ağsu şəhərindən 4-5 kilometr cənub şərqdə Ülgüc, Ərəb Uşağı, Ağar, Suruqlu kəndlərinin əhatəsində yerləşir. Ağsu şəhərinin çox mühüm üstünlüklərindən biri odur ki, burada həyat konkret bir dövrə əhatə edir. Yəni 18-ci əsrdə 1735-ci ildən 1806-cı ilə qədər olan intensiv şəhər həyatından söhbət gedir. Yəni buradan tapılmış materiallar məhz bu xronoloji çərçivə daxilində, əsasən qeyd elədiyim xronoloji çərçivə daxilinə aid. Və ona görə də oradan tapılmış materialı əvvəlki dövrə aid başqa şəhərlərdən tapılmış materiallarla müqayisədə bir sıra məqamlara aydınlıq gətirmək əlbəttə çox asanlıqla alim üçün, mütəxəssis üçün, arxeoloq üçün çox asanlıqla bu həyata keçirmək mümkün olur. Plan etibarilə düzbucaqlı olan şəhər təxminən 39,8 hektar ərazini əhatə edir. Şəhər ətrafı müdafiə divarlarının etibarlı olması məqsədi ilə şəhər qalası boyunca 3 metr dərinliyi, 17 metr eni olan xəndək qazılır. Xəndəkdən çıxan torpağı qala divarlarının döşünə tökməklə çox etibarlı val ucaldılır. Val divarın üstündə və kənarlarında çay daşlarının və hörgü qalıqlarının olması müşahidə edilir. Şəhərin cənub şərq küncündə isə qala və xəndək yoxdur. Yazılı qaynaqlardan da məlum olduğu kimi, Ağsu şəhəri az vaxt ərzində dəfələrlə hücumlara məruz qalıb və dağıdılıb. Bu səbəbdən də Şirvanın paytaxtı gah Şamaxıya, gah da Fitdağa köçüb. Ağsu şəhəri, yəni orta əsr Ağsu şəhəri mən nəzərdə tuturam, barəsində yazılı qaynaqlarda yetərincə məlumatlar vardır. Amma bütün hallarda yazılı qaynaqlar tarix öyrənmək üçün yetərli deyil, kifayət eləmir. Və mütləq burada arxeologiyanın köməyinə, yardımcı mənbələrin aşkara çıxarılmasına, daha əlavə sübutların, dəlillərin, maddi əşyaların tapıb ortaya çıxarılmasına ehtiyac vardır. Bu mənada orta əsr Ağsu şəhərinin öyrənilməsi elmi cəhətdən çox böyük aktuallıq kəsb edən məsələlərdən biridir. Bu həm də Azərbaycanda son orta əsr şəhər problemi öyrənilməsi baxımından aktuallıq kəsb edən bir sahədir. Bütün bunları nəzərə alaraq bu ilin mart ayından başlayaraq orta əsr Ağsu şəhərində geniş miqyaslı arxeoloji tədqiqatlar başlanır. Ağsu şəhəri sübut edəndən sonra onun ərazisində heç bir tikinti, qazıntı və təsərrüfat işləri aparılmayıb. Şəhərin tikintiləri, istehsalat ocaqları, küçə və meydanları Azərbaycanın digər şəhərləri ilə müqayisədə daha yaxşı qorunur. Ağsu nəinki Azərbaycanda, bütövlükdə Qafqazda son orta əsr şəhər probleminin öyrənilməsi baxımından bir növ etalon ola biləcək abidədir. Burada ilkin arxeoloji tədqiqatlar 1983-cü ildə Ağsu İsmaili ekspedisiyası tərəfindən aparılıb.
kəşfiyyat xarakterli bu tədqiqatlar nəticəsində əldə olunmuş maddi mədəniyyət nümunələri, o cümlədən zəngin keramika məmulatı və sikkə nümunələri orada 18-ci əsrdə xüsusilə intensiv şəhər həyatı olduğundan xəbər verir. Mən məlumat üçün bildirim ki, əvvəllər Orta Əsr Asus şəhər ərazisində əsasən kiçik miqyaslı yoxlama, bir neçə yerdə yoxlama qazıntısı aparılıb. Bu da şəhərin, abidənin daha doğrusu stratigrafiyasını müəyyən etmək baxımından, orada mədəni təbəqənin qalınlığının və hansı dövrə aid olduğunu müəyyənləşdirmək baxımından aparılmış qazıntılar. 2010-cu ilin mart ayından etibarən Miras İctimai Birliyinin təşəbbüsü ilə Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya və Etnografiya İnstitutu və Milli Azərbaycan Tarixi Muzeyinin əməkdaşlarından ibarət birgə ekspedisiya tərəfindən burada geniş miqyaslı arxeoloji tədqiqatlara başlanılıb. Şəhərin sənətkarlar məhəlləsinə aid edilən 600 kvadrat metrlik sahədə artıq tədqiqatlar başa çatdırılıb. Bu ölçü qazıntıların həcmi isə mən bayaq qeyd elədim, kifayət qədər genişdir. İndiyə kimi orada 3000 kvadrat metrə qədər sahə öyrənilib. Bilirsiniz, çoxlu şəhərlər var Azərbaycanda, Qafqazın digər yerlərində, yaxın şərq mövzündə və bu şəhərlər eləsi var ki, 1000 illər, 1000 il, 2000 il mövcud olub və onların ərazisi götürəndə o qədər də böyük deyildir. Nadir Şahın ölümündən sonra Axsuda hakimiyyəti onun naibi ələ keçirdi və Şirvan xanlığı yaratdı. Oturaq əhali onun hakimiyyətini tanısa da, Sərkar ailəsi adlandırılan Allahverdi bəyin övladlarına tabi oldu. Beləliklə, Sərkar ailəsi Şamaxını iqamətgah seçdi və Nadir Şahın dağıtdığı şəhər həyatını yenidən dirçəltməyə başladı. Bununla yanaşı, Sərkar ailəsi həm də Şirvan xanı Hacı Məhəmmədəli xanı devirmək və Axsunu ələ keçirmək istəyirdi. Onlar bu məqsədlərinə çatmaq üçün Şəki xanı Hacı Çələbi xanı arxalandılar. 1755-ci ildə Hacı Çələbi xan böyük bir qüvvə ilə Axsuya yaxınlaşdı və şəhəri mühasirəyə aldı. Axsu uzun müddət mühasirədə qaldı. Hacı Məhəmmədəli xan Quba xanı Hüseynəli xandan kömək istədi. Abbasqulağa Bakıxanovun təbirincə desək, 3000 nəfər Quba qoşunu və Əmir Həmzənin 500 nəfərlik qüvvəsi iki düşməni barışdırmaq üçün Axsuya gəldi. Şirvan-Şəki münasibətlərinin yeni xanın, Hüseynəli xanın qarışmasından sonra ağır döyüşlər başlandı. Hacı Çələbi xanın qüvvələri məğlub olaraq Şəkiyə çəkildi. Axsuda Hüseynəli xanın şərəfinə 3 gün ziyafət verildi. Bu hadisədən 11 il sonra Fətəli xan Hüseyn xanın əldə elədiyi Şirvan xanlığı torpaqlarını da Quba xanlığına qataraq 1769-cu ildə mərkəzi yenidən Axsudan Şamaxıya köçürdü. 1983-cü il qazıntılarında olduğu kimi, 2010-cu ildə həyata keçirilən tədqiqatlar zamanı da mədəni təbəqənin üst qatında çoxsaylı tikinti qalıqları qeydə alınır. Bunlar əsasən çaydaşından hörülmüş inə qalıqlarıdır. Yanıq izlərinə, metal külçə və şlak nümunələrinə, bir-birinin yaxınlığında olan çoxlu ocaq yerləri və yardımcı tikintilərin qalıqlarına da kütləvi şəkildə rast gəlinir. Aşkar edilmiş divar qalıqlarının əsasən ev, otaq, ambar, emalatxana və ya dükan yerləri olduğu şübhə doğurmur. Axsu şəhəri isə nisbətən cavan olmasına baxmayaraq kifayət qədər geniş bir ərazini əhatə edən şəhərdir. Məlumat üçün mən bildirim ki, indiki halda tam qalmış vəziyyətdə, yəni qala divarlarının içərisində olan ərazi 40 hektara qədər. Şəhərin hər bir tərəfi, yəni dörd tərəfi dərin xəndəklə əhatələnib. Xəndəyin içəri tərəfində qala divarları çaydaşından örülüb. Bir neçə yerdə nəhəng buzlar olduğu elə yerüstü əlamətlərindən də görsənir. Şəhərdə çox geniş sahəni əhatə edən tikinti qalıqları, digər kommunikasiya izləri elə yerüstü o baxıntıdan, gəzintidən də hiss eləmək mümkündür. Sahəsi 38,7 kvadrat metr olan ev otaq nisbətən daha yaxşı qalıb. Qədim qoyulan ev otaqlardan birində çoxlu oymaq, qayçı, bıçaq, düymə, məişətdə işlədilən şüşə və saxsı qab nümunələri üzə çıxır. Şəhərin şimal qala divarlarına bitişik ərazidə uzunluğu 16,
eni 4,9 metr olan kifayət qədər mürəkkəb mimarlıq quruluşu ilə diqqəti cəlb edən daha bir bina qalığı aşkar edilir. Maralı tapıntılardan biri də nisbətən yaxşı qalmış hamam kompleksidir. Hədiq olunan ərazidə çoxsaylı xırda yardımcı bina qalıqları qeyd alınır. Yardımcı tikintilərin əsasən kiçik ölçülü quraqlıq, təndirxana və emalatxana tipli binalardan ibarət olduğu güman edilir. Ölkə qazıntılar nəticəsində açılmış, aşkara çıxarılmış məsələlər barəsində isə nəyi deyə bilərəm? Birinci növbədə onu deyim ki, dördüncü sahə deyirik biz, şəhərin giriş qapısının yanında hazırda öyrənilən sahədir, o çox geniş bir sahədir. Ondan əvvəl isə biz şəhərin nisbətən mərkəzə yaxın hissəsində təxminən 600 kvadrat metrli sahəni öyrəndik və deyim, həmin sahə də əslində kəşfiyyat xarakterli qazıntı olmalı idi. Amma elə ilk iş başlanandan çox maraqlı tapıntılar aşkar olundu. Həmin tapıntıların xarakterinə əsasən demək olar ki, o sahə ki biz öyrənirdik, üçüncü sahə dediyimiz sahə, əsasən şəhərin sənətkarlar məhəlləsinin yerləşdiyi ərazidir. Bunu biz nəyə əsasən deyirik? Ona əsasən deyirik ki, orada aşkar edilmiş tikintilər əsasən yardımcı xarakterli tikintilər idi. Yəni, oradan biz elə bir fundamental tikinti aşkara çıxarmalıq. Adətən sənətkarlıq, emalatxana və dükanları isə kiçik binalardan ibarət olurdu. Onlar fundamental binalarda yerləşdirilmirdi. Fiddağ Şamaxı şəhərinin təxminən 30 kilometrliyində iki dağ arasında yerləşdi. Yerli əhalinin dediyinə görə xanın süvari qoşunu burada yerləşirmiş. Fiddağdan bir sıra maddi və mədəniyyət qalıqları tapılıb. Mustafa xan Şirvanşahlardan qalma Fiddağ şəhərini bərpa etdirib. Yeni Şamaxıdan ilk dəfə olaraq bura 1000 ailə köçmüşdü. Sonradan Sulud, Baskal kəndlərindən və Muğan düzündən daha 1800 ailəni bura köçürdü. Tədqiqatlar nəticəsində aşkar edilən çox mühüm məsələlərdən biri şəhərin memarlıqla bağlı bu və ya digər məsələlərinə aydınlıq gətirilməsidir. Kommunikasiya şəbəkəsinin, sülədə su təchizatı və kanalizasiya sisteminin öyrənilməsi istiqamətində görülən işlərdir. Şəhərin ayrı-ayrı məhəllələrinin quruluşu, məhəllə daxili yollar, şəhərin baş yolları, şəhərin qala divarları və bu kimi məsələlərə aydınlıq gətirmək imkanı olmuşdur. Biz öyrəndiyimiz sahələrdən birində şəhərin qala divarlarının təxminən 30 metrə qədər olan hissəsini açdıq və məlum oldu ki, xəndəyin üzərində orada sonradan çox möhtəşəm bir həm də divar hörülür. 1816-cı ildə Rus qoşunlarının Qafqazda baş komandanı təyin edilən Yermolov Şamaxı xanlığını da ləğv edib Rusiyanın tərkibinə qatmaq istəyində idi. Ona görə də daim olaraq Mustafa xanı nəzarətdə saxlayır, onun Fiddağa köçməsinə qarşı çıxır. Əslində, Yermolovun məqsədi xanlıq üsul idarəsini ləğv etmək idi. Mühasirədə olduğunu görən Mustafa xan şəhəri tərk eləmək barədə düşünür. Bundan xəbər tutan Ruslar Mustafa xanın İrana getməsinin qarşısını almaq üçün Veləminovun komandanlığı ilə qoşun hissələrini Şamaxı xanlığına göndərdilər və Kür çayının keçidlərini nəzarətə aldılar. Xanlıq mühasirəyə alındıqdan sonra Yermolov kinayə ilə Mustafa xana yazırdı. Sizin hər bir hərəkətiniz mənə məlumdur. Buna görə də bu işinizə kömək etmək istəyir. Yermolovun bu məktubundan sonra Mustafa xan çıxılmaz vəziyyətdə olduğunu anlayır. Üstəlik Veləminov Mustafa xanı nəzarət etmək üçün erməni əsirli Knyaz Madatovdan istifadə edirdi. Madatov isə ciddi cəhdlə Mustafa xanın xəzinəsini ələ keçirməyə çalışırdı. 1819-cu ildə Şəki xanlığının ləğvindən sonra Mustafa xan Rusiya olan qalan etibarını da itirdi. Üstəlik, Dağıstanla olan əlaqələrinin üzə çıxmasından sonra Cənubi Azərbaycana qaçmağa imkan axtarırdı. Belə bir imkan 1820-ci ildə ələ düşdü və xan ailə üzvlərini, qohum əqrabasını, habelə 31 bəyi və onların 51 ailə üzvünü özü ilə İrana apardı. Mustafa xanın İrana gedişindən sonra Şamaxı xanlığı ləğv edildi, Fiddağda və Suudda qalan əmlakı talandı. Arxeoloqların tədqiq etdiyi bu sahədən zəngin və rəngarəng çeşidli maddi mədəniyyət nümunələri əldə olunub. Tapıntılar içərisində mis və gümüş sikkələr, metal, keramika, şüşə,
daş və sümükdən hazırlanmış rəngarəng çeşitli əşyalar və əmək alətləri çoxluq təşkil edir. Həmin pulların tapıldığı ərazidən hələ zərb olunmamış, lakin pul kəsilmək məqsədi ilə doğranılmış gümüş materiallar, lövhələr aşağı verilmişdir. Onu göstərir ki, həmin ərazidə, aradası yaxın bir yerdə zərbxanalar da mövcud olmuşdur. Əlbəttə, lahat zərbi ilə pulların tapılması Azərbaycan tarixində yeni bir səhifə kimi dəyərləndirilir. Məlum olur ki, buranın sakinləri tikinti, abadlıq, quruculuq işləri ilə yanaşı, məişət, təsərrüfat və sənətkarlıqla da məşğul olur. Miskərlik, döymə işi, dəmirçilik məmulatları istehsalı üzrə ixtisaslaşmış imalatxanalarda və onlara yaxın ərazilərdə çoxlu miqdarda metal, külçə qeydə alınır. Bu isə o deməkdir ki, ticarət yolu ilə gətirilmiş mis və dəmir külçəsi məhz həmin imalatxanalarda istehsal olunur. Həmin sahədə biz dəmirçi emalatxanası, miskər emalatxanası və boyaqçı emalatxanası aşkar etdi. Dəmirçi emalatxanasından deyərəm ki, küllü miqdar dəmir əşyalar, hazırlanmış dəmir əşyalar, dəmir əşyaların istehsalı üçün lazım olan alətlər, yəni ustaya lazım olan alətlər, ustanın istifadə edildiği daş vannalar, hansı ki onların hamısı içərisində pastalıqları müşahidə olunmuşdur. Və çoxlu miqdarda ona biz şlak deyirik, istehsal tullantıları. Yəni, dəmirçi usta işləyəndən sonra o çıxardarı kənara yığırdı və onları biz aşağı çıxardı. Çoxlu miqdarda bu cür tapıntılar qeyd olunur. Tapıntılar içərisində gümüşdən hazırlanmış bir neçə bəzək əşyası da var. Onlardan biri əqiqdən qaşı olan üzüktür. Üzüyün qaşı üzərində ərəb əlifbası ilə Məhəmməd, Əli, Fatimə, Həsən, Hüseyin sözləri yazılır. Gümüşdən hazırlanmış zəncir qolbaq da maraqlı tapıntılardandır. 18-ci əsrin ortalarına aid nadir qaşı nümunəsi öz bədii dəyəri baxımından xüsusilə mühüm əhəmiyyət kəsb edir. Oradakı təsvirlər bütövlükdə insanın insanla və canlı təbiətlə real təmasının parlaq nümunəsi kimi dəyərləndirilə bilər. Məlum olduğu kimi, indiyədək Azərbaycanın orta əsr şəhərlərindən tapılan fayans və farfor məmulatlarının əksəriyyəti Avropa və Şərq ölkələrindən gətirilmiş nümunələrdir. Tapıntılar içərisində İran, Çin və Avropa istehsalı olan nümunələr xüsusilə çoxluq təşkil edir. Bunlar əsasən kiçik ölçülü kasa, piyalə və qədəh tipli qablardır. Bu əşyaların ticarət yolu ilə daha çox İran, Çin, Rusiya, Almanya və Britaniyadan gətirildiyi ehtimal edilir. Miskər ustaların istifadə elədiyi əşyalar, daha doğrusu alətlər, əmək alətləri, mis məmulatını döymək üçün və yaxud onu kəsmək üçün istifadə olunan alətlər. Üçüncüsü, miskər ustaların istehsal elədiyi və yaxud hələ üzərində işi başa çatdırmadığı çoxlu hazır və ya yarım hazır vəziyyətdə olan mis məmulatları aşkar etdik. Bütün bunlar həmin ərazidə miskər ustaların çalışdığını, xüsusi bir emalatxana dükan şəraitində işlədiklərini təsdiqləyir. Və nəhayət, miskər və dəmirçi emalatxanasının yaxınlığında çox möhtəşəm bir boyaq emalatxanası aşkar etdik. Yazılı qaynaqlarda belə bir məlumat var ki, Ağsu şəhərində toplanılan, yəni sənətkarlardan toplanılan vergilin təxminən yarıdan çoxu boyaqçı ustaların payına düşür. Bu yazılı qaynaqlarım daha təşkil edəm ki, məlumat. Bizim apardığımız tədqiqatlar da bunu bir daha təsdiq elədi. Yəni, təkcə həmin boyaq emalatxanasından 5 ədəd iri boyaq küpü aşkar etdik biz. Hamısının içərisində uzun müddət boyaq maddələri saxlanılıb və yaxud bu və ya digər məmulat həmin küplərin içərisində boyanıb. Hər halda küplərin içərisi qırmızı və çəhrayı rəngli boya ilə tamamilə o boyanın qalıqları, bütün qabın divarları boyu qalıq. Ağsuda aparılan arxeoloji tədqiqatlar zamanı yüksək keyfiyyətli və rəngarəng çeşitli şüşə məmulatının nümunələri tapılır. Bunlar əsasən qara və göy rəngli şüşədən istehsal olunmuş əşyalardır. Tapıntılar içərisində xırda qədəh tipli şüşə qab qırıqları çoxluq təşkil edir.
daha çox diqqəti cəlb edən isə qara rəngli qalan şüşə qablardır. Gövdə hissəsi dairəvi və ya yüzbucaqlı formada olan iri həcmli şüşə qablar xüsusilə böyük maraq doğurur. Onlardan bir neçəsinin üzərində Londonda istehsal olunduğunu bildirən yazı var. Avropa şəhərlərində, xüsusilə də Britaniyanın ayrı-ayrı istehsal mərkəzlərində hazırlanmış nəfis və bahalı şüşə məmulatı nümunələrinin tapılması isə Ağsu əhalisinin mədəni səviyyəsinin və sosial durumunun kifayət qədər yüksək olduğundan xəbər verir. Tədqiqatlar zamanı müxtəlif vaxtlarda və müxtəlif şəhərlərdə zərb olunmuş 700 ədək mis və gümüş sikkə tapılıb. Tapıntılar içərisində indiyə dək məlum olmayan lahıc sikkələri var. Arxeoloji tədqiqatlar nəticəsində əldə edilmiş tapıntılarla xüsusilə numizmatik materialları qeyd eləmək istəyirəm. Yəni, şəhər ərazisindən çoxsaylı mis və gümüş pullar tapılmışdır. Bir neçə yerdə isə bu pullar dəfinə halında saxlanıldığı qeydə alınmışdır. Ən maraqlısı budur ki, şəhərdə, şəhərin üçüncü qazıntı sahəsi deyilən ərazidə ilk dəfə olaraq, Azərbaycan ərazisində ilk təkrar edən ilk dəfə olaraq lahıc zərbi ilə olan pullar tapılmışdır. Yəni, indiyənə kimi Azərbaycan tarixində heç kəsə bəlli deyildir ki, lahıcda nə vaxtsa pul kəsilir. Ehtimal ki, bu pullar 18-ci əsrin axırlarında Şirvan xanı Zərnavalı Hacı Məhəmmədəli xanın hakimiyyəti illərində bilavasitə onun sifarişi ilə lahıcılı ustalar tərəfindən əvvəlcə lahıcda, sonra isə Ağsu zərbxanalarında buraxılıb. Ağsu şəhərində aparılmış tədqiqatlar nəticəsində aşkar edilən çox mühüm məsələlərdən biri şəhərin memarlıq bağlı bu və ya digər məsələlərinə aydınlıq gətirilməsidir. Kommunikasiya şəbəkəsinin, sırda su təchizatı və kanalizasiya sisteminin öyrənilməsi istiqamətində görülən işlərdir. Şəhərin ayrı-ayrı məhəllələrinin quruluşu, məhəllə daxili yollar, şəhərin baş yolları, şəhərin qala divarları və bu kimi məsələlərə aydınlıq gətirmək imkanı olmuşdur. Biz öyrəndiyimiz sahələrdən birində şəhərin qala divarlarının təxminən 30 metrə qədər olan hissəsini açdıq və məlum oldu ki, xəndəyin üzərində orada sonradan çox möhtəşəm bir həm də divar verilir. Bütün bunlar 70 ilə yaxın bir müddət ərzində Şirvanın rəsmin paytaxt şəhəri olmuş Ağsunun ölkənin iqtisadi və mədəni həyatındakı rolundan, onun dünyanın bir çox mədəniyyət mərkəzləri ilə intensiv ticarət və mədəni əlaqələrindən xəbər verir. Ağsu Azərbaycanın çox böyük turizm regionlarını birləşdirən magistral yolun üstündə yerləşir. Yəni Bakıdan Gəncəyə, Bakıdan Şəkiyə, Zakatalaya gedən turist və yaxud Gəncədən, Şəkidən Bakıya qayıdan turist istərsən yolda bir yerdə dayanmalıdır. Ağsu belə dayanacaq məntəqələrindən biri ola bilər. Və orada ayaq saxlayan, bir stakan çay içən turist əlbəttə yaxşı olar ki, yaxınlıqdakı abidə ilə tanış olar. Və bir halda ki, əgər turist eşidər ki, həmin şəhərdə arxeoloji tədqiqatlar davam edir, çox geniş bir sahə öyrənilir, orta əsr mənzərəsi, necə deyirlər, göz önündədir. Mən inanmıram ki, turistin marağının qarşısını almaq olsun. Hamı çox məmnuniyyətlə oraya baş çəkər və görülən işlərlə, aşağı verilən tapıntılara tanış olmağa maraq göstərir. 1826-cı ildə İran-Rusiya müharibəsi vaxtı Mustafa xan da öz qoşunları ilə Azərbaycana gəldi və yenidən öz xanlığına sahib oldu. Ancaq məğlubiyyətdən sonra Şamaxı Türkmənçay müqaviləsi ilə ustara qaldı. Mustafa xan xəzinəsini xanlıq ərazisində gizləyərək İrana qayıtdı və ömrünün sonuna qədər orada yaşadı. Ola bilər ki, Mustafa xanın xəzinəsi elə bu xaraba şəhərdə dağıntılar və uçqunlar altında gizlənir. Bəlkə həmin xəzinə elə bu arxeoloqun əllərinin altındadır. Kim bilir, bəlkə bugün aparılmaqda olan Ağsu ekspedisiyasının yekun nəticələrindən biri də bu böyük xəzinənin tapılması olacaq. Ancaq məsələ qətiyyən xəzinənin tapılmamasında deyil. Çünki ən böyük xəzinə Ağsunun xarabalıqlarının aşkar olunan
və Azərbaycanın qədim tarixindən bizə xəbər verən maddi mədəniyyət abidələridir. Azərbaycan sirləri üçün də ən böyük xəzinə məhz budur.